Fuat Muradovun dediyinə görə İlham Əliyevin özünə oxşar gəlini, yəni balaca Heydərin, Junior Heydərin, Heydər Əliyevin xanımının cinsiyyəti kişidir. Yəni piş-piş eləmək üçün iki sallanan, bir tullalanı var. Balaca Heydər onun qozdaqlarından oynayıb həvəsə gəlir və balaca Heydərin də impotent olduğunu hamınız bilirsiniz. Fuat Muradov, dəyərli vətənlərim, Gürcüstanda, hətta orada səfirlik əməkdaşları, mənə məlumat verən əvvəlki əməkdaşları olub, Fuat Muradov deyib ki, deməli, bir cələyə gözür istəyirəm, Fuat Muradov deyib ki, adaptırım orada, qoy adaptırım. Fuat Muradov deyib ki, bu qancıq oğlan imiş, yəni belə deyildi. Bu kişidir, cinsiyyəti, bu adamdır, budur, şəkilinə baxın, bu Heydər Əliyevin arvadıdır da, budur. Heydər Əliyevin arvadı. Mən deyim, ama ki, Fuat Murad deyib, and olsun Allaha. Baba, burnuna baxın, burnuna. Burnuna baxın, bu boyda qızmı tapılmadı. Mən deyirəm ki, baba, bunun burnuna baxın, ha ki, qoyun, böyüdüm, böyüdüm, burnun deyil, mən sizə dedim, nana ki, bu qız qıza oxşamır, elə düz deyil, bu qız qıza oxşamır. Bu qız qıza oxşamır, bu nə burunda, bunlar ha nəsilik oksigen oğrusudurlar. Bu qız qıza oxşamır, bu elə kişi oxşuyur. Bu elə kişi, İlham Əliyevin təzə gəlini, and olsun Allah, elə bu terörist oxşuyur, bu terörist oxşuyur.